Son aylar ölkənin daşınmaz əmlak bazarında baş verən qiymət artımı Sumqayıt şəhərindən də yan keçməyib. Paytaxtla müqayisədə Sumqayıt şəhərində mənzil bazarında canlanma var. Mənzillərin alıq-satqısı ilə məşğul olanlar bildirir ki, son 2 ay ərzində evlərin qiyməti artıb. Şəhərdə 25-30 minə olan həyət evləri hazırda 45-55 minə satışa çıxarılıb. Buna səbəb isə... Həyət evlərinin qiyməti ona görə artıb ki, hal-hazırda cənab prezident fərman verib ki, sənədsiz evləri özəlləşdirin, hamısına sənəd verilsin. Ona nələ qədər həyət evlərinin qiyməti ona görə qalxıb. Əvvəllər heç kim qeydiyyətə düşə bilmirdi, sənədsiz evlərə yaşıl dərədi 26-lardır. Hazırda Sumqayıt şəhərinin Hacı Zeynal Abdin, Corat qəsəbəsində yaşıl dərə, Novxanı və Xəzər bağlarında həyət evlərinə tələbat artıb. Qiymətlərdə 25-30% artım müşahidə edilir. Tələbat indi hal-hazırda sənəd verildiyinə görə artıb. Təzə binalarda, həyət evlərində qiymət 5000-10000 civarında artıb. Əvvəl 15-20 minli evlər indi olub 25-30 min, yəni sənətə görə. İndi hal-hazırda təbii ki, sənət veriləndə bir balaca da qalxacaq, artım olacaq. Tələbat da var. Bir sotun içində olan evlər təbii ki, 20-25 mindir. İki sot yarım, nə qədər torpaq çox olsa, o qədər qiymət üstün olur. Yəni yerlərindən də asıldı da. Var bizdə 16-cı mikron, 21-ci, 20-ci mikron, orada qiymətlər safsiyyən başqa cürdür. Coratdır, qiymət başqa cürdür. Bu 26-cı Xəzər bağlarıdır. Yaşıldərə doğruda da qiymətlər ucuzdur. 2 otaqlı, 3 otaqlı evlər necədə alasınız? 2 otaq, 3 otaqlı, 1-ci, 5-ci mərtəbə 42-45 min arasındadır. 37-yə zədad almaq olur, baxır şəhər evlərini. El olur. Ona görə də bunlar satıb, indi çox ailə 2 otaqı satıb gedib həyət evi ala bilir. Amma satıb 3 otaq ala bilmədiyinə görə hamı həyət evinə üstünlük verir. Sumqayıtda 1 otaqlı evlərin ən ucuzu 25 mindən yuxarıdır. Ən bahalısı otaqların sayına və torpaq sahəsinə görə müəyyən edilir. Bildirildi ki, həyət evlərinə tələbatın artması bina evlərində qiymətin enməsinə səbəb olub. Tələbat artırdı, çoxu həyət evi istəyirdi. Həyət evi də. Mən şəxsən bina evində qala bilmədim. Mən özüm həyət evi istəyirdim. Mən özüm Bakıda yaşayırdım, Bakıdan bura köçmüşəm. Özüm həyət evində qalıram, yaxşıdır belə, ancaq ki, tələbat... Yəni, bugün tələbat varmı həyət evlərində? Tələbat çoxdur, alan çoxdur. Tələbat çoxdur, yenə də qiymət qalxmağına baxmayaraq, tələbat çoxdur, alan var. Yəni, bugün həyət evləri qalxıb bina evlərinə baxandı? Bəli, bəli, elədir. Həyət evlərinə tələbat çoxdur, ona görə qiymət də qalxır. Çox mərtəbəli yaşayış binalarında isə qiymətlər stabil olaraq qalır. Elvin Qudrətov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.